İzleyen sonra devam ediyor. Ha, ne Bir yapıyorsun? günde ülkemizin bu çiçeklendi. 27 yıl ərzində biz ülkede baş veren bu necə deyirəm tərəqqini həm iqtisadi bütün sferalarda, həm beynəlxalq sferada, həm iqtisadi sferada olan inkişaf dövründə bunlara nəd verək və bir tərəfdən də müxalifətin onların dəstəkləməsi biraz mən qəbul edə bilmirəm ki, həmin müxalifət ki zamanında o haos olan dövrdə biz onların da hakimiyyətdə olan dövrdə də gördük. Onların idarəçiliyində, xalqa bu torpağa can yandırmaqları da hər şey göz qabağında oldu. Mən bir mənalı şəkildə deyirəm, o vətən xainlərinə heç bir şəkildə güzəşt olunmamalıdır. Əgər bugün onlara güzəşt olunsa, o zaman mən düşünürəm ki, bir bütün millət ayağa qalxar ki, bu dövlət vətən xaini müdafiəsinə nad qoymaq olar. Mən düşünürəm, onlar layiqli cəzalarını almalıdırlar. Biz şəhid ailəsi kimi, mən şəxsən onu bağışlamaram. Heç bir halda. Vətən xainlərinin tutulmasının həbsi ilə bağlı onların valideynlərinin etirazından necə deyərək öz münasibətimi bildirmək istəyirəm. Hər halda bugünkü gündə bizim bu güc orqanlarımızda, təhlükəsizlik orqanımızda yetərincə mütəşəkkil kadrlarımız var. Və həbs olunan kəslər elə belə həbs olunmur. Deməli, bunun əsası var ki, kökü var ki, onlar bugünkü gündə həbs olunmuşlar. Və həmin valideynlər nə haqla onlar zamanında əgər öz evlatlarını, o vətənpərvərlik ruhunu tərbiyə eləməyiblərsə, bu zaman, bu indiki halda onlar nə haqla hökumətdən, o güc orqanlarından, hərbi prokurorluqlar onların azad olmasını tələb edə bilər. Onların heç mənəvi haqqı yoxdur. Və şəhid ailəsi olaraq mən bütün, yəni haqqım çatır ki, bütün şəhid ailələri adından dövlətimizdən, hərbi prokurorluqdan xahiş edim ki, onlar layiqli cəzalarını alsın. Çünki mən düşünürəm ki, onları istənilən bir halda cüzi güzəşt olunması elə bilərəm ki, o şəhidlərin qanı. Mənə çox maraqlıdır ki, təbii ki, Qurban bəy belə unikal kadrları tapır çıxardır ortaya, əsas vətənlərim. Siz bunu tanıyırsınızmı? Baxın, ha, bu adam həm şəhid ailələri adından danışır. Bunu mən şəxsən özümə artıq bunu bir xüsusi bir təhqir halı kimi qəbul elədim ki, həm şəhid ailələri adından danışır, həm baş prokurorluğa bir, hərbi prokurorluğa bir göstəriş verir ki, onları daha göy vətən xainlərinə orada da onu bizim o restoranlarımız hazırlamışdılar. Ki gör şəhid ailəsi adından bu adam heç o geyiminə, keciminə fikir verməyən bir adam. Buna baxın. Bunu tanıyan varsa xahiş edirik bizə bir məlumat verin görək bu kimdir? O bu kimdir ki bu ağzı dolusu şəhid ailələri adından, nə bilim, Yeganə Ələkbərova. Xahiş edirəm bunu tanıyan varsa təcili bizə məlumat versin və bunun bu nə işinə baxır, kimdir, hansı vəsait daşıyır, harada oturur bu, nəçidir, nə millətidir, xahiş edirəm bu barədə bizə məlumat verəsiniz. Ha, buyurun, bax belə ünsürlər də var. Davam eləyək, biz Müşfiq Əhmədlinin atası da efrimizdədir. Xahiş edirəm, bax o göstərdiyimiz o kadrla bağlı, o yeganə adlı o adamla bağlı bizə məlumat verəsiniz. Kim tanıyırsa ya zəng edə bilərsiniz, ya yazə bilərsiniz, fərq eləmir. Əsas odur ki, məlumat verəsiniz, onu tanıyanlar. Aydındır. Deməli, Müşfiq Əhmədlinin atası. Buyurun. Axşam seyir. Salam deyirəm, Milad müəllim. Sizi, Tərənə bəy, sizi, Bəşik qardaş sizi və bütün Azərbaycanda, Azərbaycandan qıraqda yaşayan bütün Azərbaycanlı insanların hamısına buradan salam deyirəm. Birinci o qadın elə özümüz orada fikir verirsiniz o hansısa kabinetdə oturub heç ona bir baxdınız siz hamı diqqətlə baxsın heç o şəhid ailəsi adından da heç onun fikri bilsən kimdir o şəhid ailəsi ola bilməz onun bir yanağından bir damcı belə yanğılı elə bir şəhidlik şey yağmadı ki hamını da inandıran. O yalanlar yalancı, onu fırıldaqçı kimi çıxardılar ortalığa bir müqavva kimi. Orada Azərbaycan bayrağını qoydu kabinetdə. Bu hazırlanmış belə-belə bir ünsürüydü. Yəni
belalarını o çocuklar demişken boş verin. Ben çıkmaktan bahsettim. Yok, şehit anaları ben xaric edelim. Bütün, Allah bütün şehitlerimize rahmet eylesin. Şehit anaları. Hanımlarımız, Azerbaycan'ın bütün anaları şehit analardı. Azerbaycan'ın bütün şehitleri bizim evlatlarımızdır. Xüsusilə bizim analarımız, bazılarımız, hanımlarımız. Ve buna bir münasibet bildirsinler. Bu kimdir ki durur? Şehit aileleri adından, şehit anaları adından bu cür belə yarama çıxış edir bu. Yarama sözler danışır. Baxın, bunu mütləq biz müəyyən eləməliyik, Səməd əllərim. Bunu mütləq müəyyən eləməliyik ki, bu kimin diktəsi ilə çıxır bura? Bu necə, hansı təsir altında çıxır bu cür danışır? Bu mənim şəxsən çox belə, nətər deyir, o əsəb gərginliyimə səbəb oldu. Buyurun, buyurun, davam edin siz. Mən ona har olsun deyirəm. Yəni şəhid ailələrini gör nə qədər ayıb bilməz ki, o utanmadı ki, şəhid ailələri adına danışır. Mənim məqsədim məni ilan məlim. Mən dünəki prokurorun, baş prokurorun elədiyi çıxışa öz sözümü demək istəyirəm. Orada deyir ki, orada vurğuluyor ki, tərtər hadisələri olub. Olub. Yeganə Ələkbərovadır. Buna mən, yəni bugün baxdım, mən, o deyir, mən şəhid ailəsiyəm. Yəni bu şəhid ailəsi nə dərəcədə şəhid ailəsidir ki, bu bizi, yəni təhqir eləməkdir. Mədəni bu bizi təhqir eləyir. Mən də bir ana olmayaraq, bir şəhid ailəsinin yoldaşı kimi ona demək istəyirəm ki, istəyir, əgər şəhid ailəsidirsə təhqir eləyəcəm, belə ölümünə geçsə də belə, ən alçaq bir qadındır ki, bir anadır ki, kiminsə yoldaşıdır ki, Azərbaycan qadınlarının, oğlanlarını, ailələrini şəhid olaraq belə təhqir eləyir. O nə haqla bizi təhqir eləyir? Ya, nə bilim, bunu Buraxanlar Vəliyev çıxardıb, Kamran Əliyev çıxardıb, hər kim çıxardıb, heç kəs uşaq deyir, çörək də qulağının dibinə yemir. Bir qadın kimi, heç bir ana kimi yox, o da qadındır, mən də qadınam. Ona haram olsun, əgər kim çıxardıbsa, ya özü şəhid ailəsi kimi deyirsə, deyir ki, bütün xalq ayağa durar, onlara bəraət versələr, vətən xainidirlər. Ay alçaq qadın, bu mənim deyirsən ki, xaindirlər. Yaxşı, bu mənim bəraətim, bir dənə bəraət yox, iki dənə mənə bəraət veriblər. Bunu nə haqla veriblər, mən başa düşə bilmirəm. Ayıb olsun səni kimi şəhid anasına ki, sən deyirsən ki, mən şəhid ailəsiyəm. Ayıb olsun, ayıb olsun. Yenə də ayıb olsun ki, İlham bəy, yəni bu bir dənə bizim şəhidləri yox, bütün tutulanları, 12 dənə ölən şəhid ailələrini, analarını təqdir eləməkdir. Ay alçaq qadın, sən bir ana kimi çıx denən ki, xahiş edirəm, düzgün araşdırılsın, biz də səndən razılaşaq. Elə mən də səxavətin yoldaşı, şəhid ailəsi kimi sağa deyirəm, haram olsunsa. Elə şəhid anasansa, şəhid anası kimi ayıb olsunsa ki, sən ana kimi, heç sən şəhid ailəsinə oxşamırsan, sinən açıq qoymursan çölə ki, mən şəhid ailəsiyəm. Ayıb olsunsa, bir də ayıb olsun. İlham bəy, heç beləsini var ha, mən gedib Bakıda tapıb özüm cırxlayaram. Bu hansı şey, bunun şəhidi varsa, mənim şəhidim kimi əzabla ölübsə də, heç bunun haqqı yoxdur danışmağa. Bunun şəhidi mənim yoldaşım kimi Kulenkiya bükülüb, atılıb. Bunu kim örgədib atıb ora? Əgər Xanlar Vəliyev ölübsə, Kamran Əliyev ölübsə, ayıb olsun. Özünü sudan çıxartmaqdan ötəri. Bunu çıxardıb ora ki, müdafiə eləsin səni. Sən Kamranı müdafiə eləyə bilərsən, amma mənim bu kağızımı müdafiə eləyə bilmərsən. Sən tutulana, kiməsə deyə bilərsən xainsan, amma öldürülənə nə deyə bilərsən? Heç kim nə tutulan, nə ölən, nə öldür, heç kim... Vətən xaini deyil, ay alçaq qadın, mən də bir qadın kimi deyirəm. Elə səni kimi alçağın adamları mənə yoldaşım öldürübdü. Ay alçaq qadın, baxırsansa, eşidirsənsə, anasansa, şəhid ailəsdənsə, tüpürürsən şəhid ailənə. Sənin o dediyin sözlərə ayıb olsunsa, bax mən də bir Azərbaycan qadını kimi deyirəm. Min dəfə ayıb olsun balalarım adından, öz adımdan deyirəm. Səni kimi anıya haram olsun ki, sən çıxıb 10-12 öləni 25 tutulan ailəsini təqdir eləmək deməkdir bu. Səninki güya varsa da, varsa da, sənin şəhid ailəsini oxşamırsan, İlham bəy demiş, varsa da şəhid anasansa, sən haradasa bizi başa düşməlisən.
Deməli sən şəhid anəsini ölsən, bəzənib Şpakovkadan yaxıb çıxıb ora sinəni çölə qoyub Kamran Əliyevi müdafiə edirsən. Sən şəhid ailəsi deyirsən. Bir dayı olsun sənə. Öz adımdan deyirəm. Haram olsun sənin kimi şəhid ailəsinə. Ayıb olsun səni kimi anıya. İlham bəy bu qədər. Sağ olun. Siz sağ olun Xavər xanım. Biraz çox belə səbirləşmək lazımdır. Səbirli olmaq lazımdır. Nasir bəyə. Yox İlham bəy. Düşmür. İlham bəy, üzr istəyirəm, buna səbir düşmür. Onun dediyi sözün qarşısında. O bizim yaralarımızın üstünə elə bir də şey duz tökür ki, hər kim örgədibsə, özüdürsə, özü kim örgədibsə, bizə təsəlli verməkdən heç, yəni siz gəldiniz, çəkiliş dilədiniz. Yəni heç kəs 9-12 ölünün biri 2 nəfər bastırılıb. Bir mənim yoldaşım, bir mehman. Qəbirsanlıqdan kənara Nasir dayı da gəldi gördü, siz də gəldiniz gördünüz, qəbirsanlıqdan kənara 4 metr Hyundai'la qazılan qəbir ölü olmur. O alçaq qadının şəhidi varsa erməni gülləsinə gəlib, el adətindən, ənənə ilə ölübdür, bizimki kimi ölməyib. Ay alçaq qadın, qadınsan xaiş elə, denə müraciət edirəm, düzgün araşdırılsın, mən də sağa başayım. Da sən alçaq çıxıb ora, olmayan şey kəndan alalıyırsan, mənim alalıya bilməzsən, mən o cür ailəm ölübdür. Doğru, doğru. Allah səbir versin. Nasir bəy, buyurun. Salamlıram hər ölkəsi, Azərbaycan xalqını. İlham bəy, təəssüf olsun ki, bu Yeganə xanım tək kişi deyil. Bundan başqa Polkovnik Xəlilov Rəfail Yusifoğlu da eyni məkanda, həmin stolda, onun stolunda, Yeganə xanımın stolunda oturaraq, eyni ilə eyni şeyi təkrarlayıb. Yəni, bu bir daha... Nasir bəy, o da sabaha hazırdır, darıxmı? Bura bir qaşqaldaqlar o qaldırsınlar, Azərbaycanın ateşi sərbəst olacaq, narad olma. Kimin xidməti otağıdır o görəsən? Mənim maraqlı olan da odur ki, eyni məkandan, eyni insanlar, eyni məzmunda çıxışlar edirlər və bu artıq eyni adamın koordinasiya eləməsinin sübutudur. Yəni, bunları yığınlar bir yerə, danışmaq məzmun edirlər. Sizdə qrupu münasib qeyd almalıdır. Bax, o hansı yerlər otağıdır, kim o səlahiyyət həddini aşır orada? Bu dərhal, dərhal müəyyən olunmalıdır. Çünki bu istintanın gedişatına təsir təzik budur, bax. Buna qarıq burada tələb olunur, yoxsa İlham bəy, manobunu qoyun çıxartsınlar, ha kişi. Ha, bu millət təmizlənməlidir ya, yox. Qurban olun bağla. Silkələndikcə zaman nehirə kimi, çalxalandıqca zaman nehirə kimi, yağı yağışda çıxır, ayran ayranlıq olur. Qoy çıxsın, narad olmayın. Azərbaycanlı rəziyyət oldu ki, İlham bəy, bunlar şəhid ailəsi, Qarabağ veteranları cəmiyyəti, digər döyüşçü olmuş insan kimi özünü polkovnik kimi təqdim edir. Yəni, görün kimlərdən istifadə edirlər. Alo, buyurun, efirdəsiniz. Axşam Sir bəy. Axıra çıxır olsun. Baxdım, bu Tərənə xanım deyəsəm danışdı, hansı ki, Vəliyev, polkovnik, onun gör nə dərəcədir ki, bunlar, valla, bunlar necə bizi idarə edirlər bu 30 il ərzində, belə insanlar, bu qədər primitiv. Nə idarə edirlər ki, onlar idarə edəmirlər ki, onlar talayırlar o dövləti. Talayırlar o belə idarə edirlər, gör nə qədər, bayaq İlham bəy dedi ki, eyni kabinetdən, Nəsir bəy, eyni kabinetdən dəfələrlə olub, o çıxış elə nə var, hansı ki, deyirlər ki, belə şey yoxdur, belə şey yoxdur, dənə çəkmişdə. O qədər savadsızlar ki, o qədər kütbeyindirlər ki, heç olmasa bunu çıxar birini çöldə danışdır, birini kütlədə danışdır. Eyni kabinətdən, eyni şeydən, eyni mövzu ilə. Təntiqləri. O qədər savadsızlar adamlar. Təntiqmişik. Biz gündə gündəyik, ay cəmat, ay xalqımız. Gördünə biz gündə, gör ki, bizi kimlər 30 ildir bizim bu günə qoyurlar biz. Ayıb olsun bizə. Sağ olun. Təşəkkürlər, sağ olun, var olun. Təntiqlər, təntiqlər ona görə bu gündədirlər də. Çox tələsirlər. İnsan da tələsəndə belə səhv bıraxır da. Ekranda gördüyünüz bu qadına oxşar məxluq əsən vətənlər. Bunu soruşsan ki, sən kimsə, bunu araşdırmaq lazımdır. Mən çox xahişəm, bu qadını kim tanıyırsa, bunun haqqında bizə məlumat lazımdır. Mən bilirəm ki, kifayət qədər məlumatda gələcəkdir. Bu qadın əsən vətənlər, bunların millət tanımalıdır. Bunlar tanımalıdır. Nasir bəy deyir, xəll oxta nəzibildir, onu da mən göstərəcəm sizə. Ki, Ağdamında polkovnikdir. Mənə maraqlıdır ki, bu Qarabağlılar niyə dözürlər bu şey? Misal üçün, indi Ağdam cəmatı, mən bu yeganə rəhbər o bilməm hansı rayondandı. Mütləq hər rayon öz içindən çıxan bu yaramazları cəzalandırmalı, təmizləməlidir. Xahiş edirəm, yeganə rəhbər o haradandı, hansı kətdəndir, hansı rayondandı.
kimlerdendir? Bunun tayfasında bir kişi var yoksa yok. Bunun tayfasında olan kişiler bilirler ki onların kadından istifade edirlər. Ay bu yegane Ehberovan tayfasından kişiler. Siz bilin ve acı olun. Sizin bu kadınınızdan başka kişiler istifade edirlər. İndiki halda Xanlar Vəliyevlə Şəfaət İmranov bundan istifadə edir. Maraqlanın ki, niyə? Mütləq maraqlanın ki, niyə? Necə olur ki, bir Azərbaycan qadını bu qədər gözü yaxşı qadınların qarşısına çıxır? Bilə-bilə ki, bütün dünya artıq bilir ki, tərtərdə insanları günahsız öldürüblər, əsasız öldürüblər, qanunsuzla həbs ediblər. Bu artıq sübut olurla, bu kadını görəsən, məcbur edən nədir? Bunu nə ilə şantaj edir bu xanlarla şəfaət ki, çıxıb onları müdafiə edəsin. Bu kadının tayfasındakı mən kişilərə müraciət edirəm, əgər varsa kişi. Yeganə Ələkbərovanın nəslində kişi varsa, mən xahiş edirəm. Telefonu mənim açıqdır. Zəng eləyin, deyin, mənə görüm, siz bu kadınınız niyə buraxmış başlı başına ki, başqa kişilər bundan istifadə edir bu formada. Bu sizin nəslinizə, tayfanıza ləkədir. Bunu mən dedim, bu dediyimiz söz var, bu çəkiliş. Yüz minlərlə insan buna baxır. Və bundan sonra da əsrlər bu qalacaq. Ona görə də çıxın, əgər tayfanızda bir kişi varsa, adınızı təmizləyin. Qadınızdan soruşun ki, ey qadın, sənin nə işin var flankəsin iş otağında? Sənin nə marağın var o kişini müdafiə edirsən? Nədən qorxursan? Sən nə ilə şantaj edirlər? Sən nə ilə qorxudurlar? Mən bilmirəm, bunun əri var yoxsa yox. Mən istəyirəm, soruşam Azərbaycan kişilərindən. Siz hansınız razı olarsınız? Sizin arvadınız, həyat yoldaşınız, xanımınız. Hələ mən demirəm, ama bazı, nə bilim, qızlar. Xanımınız. Kesin başqa belə bir kişiyə xidmət edərsin. Belə bir kişi var aranızda. Şəxsən mən, həmin gün, bunu görsəm ki, mənim qadınım gedib bir kişini belə müdafiə edir. Həmin gün o qadının başında oynasaram, bunu Allah bilir. Siz necə? Sizin qeyrətiniz yol verirmi ki, arvadınız, xanımınız, həyat yoldaşınız geçsin kiminsə iş otağında? Bu vəziyyətdə, ekranda gördüyünüz vəziyyətdə, onu müdafiə eləsin. Şəhidlərin haqqına girsin. Olan hüququn tapdalasın və yekə ölkədə xalq ayağa qalxar deyilsin. Xalq ayağa qalxacaq yeganə Ələkbərova. Qalxacaq. Səninki kimi murdar, çirkin insanları tapdalamaq üçün. Xanlarla bir yerdə. Səninki kimi murdar adamları tapdalamaq üçün. Mütləq xalq qalxacaq. Heç narahat olmayın. Bu nefirdəsiz.